1992-ci ildə mayın 18-i biz oradan çıxdıq. Biz gələndə yolda mən uşaq idim, Qayıq qəsəbəsi deyilən yerdə. Bizim maşını ateşə tutdular. Mən də körpə uşaq idim. Nə bilim, səs-küy falan. Yəni o epizodlar biraz, yəni onu yaşamayan insan o qədər onu dərindən bilə bilməz. Erməni vandalların uzbatından körpəliyimizi itirdik. Uşaqlığım əlimdən aldı. Qardaşımın gəncliyini, atamın, anamın o yaşlılığın əlindən aldı. Mənəvi çox bizə zərbə oldu. Pis vəziyyətdə gəldik. Elə vəziyyətdə gəldik ki, da burada məsələn su yox. Çox həddindən artıq pis əziyyət çəkdik. Bizi yerimizdən, yurdumuzdan eləyiblər. O oğlum gəlib, bizi gətirib quru düz. Nə bir tikili yoxdur, nə heç nə, elə belə quru düzə gəlmişik. Oğlum bu vaqonu alıb, siftə bu qaşqınlıqdan gələndə evimiz bu olubdu. Burada yaşamışıq. Yeddi baş ailə, bax burada olmuşuq, burada yaşamışıq. Lampa işığına, şam işığına. Bir 5-6 aydan sonra o evi tikdik. Torpağı verdilər, ev də tikdik, elədik. Elə bu qayda da yaşadıq. Amma nə qədər burada yaxşı yaşasaq da, neynəsaq da, məsələn, elə bizim o dağ niskili bizim ürəyimizdədir. Əziyəm kətən yaxşıdır, əzizim kətən yaxşıdır, geyməyə kətən yaxşıdır. Qurbət el cənnət olsa da, genə də ölməyə vətən yaxşıdır. Nə xantərə burada yaxşı dolanışığımız da olsa, nə xantərə yaxşı yaşasaq da, genə bizə vətən yaxşıdır. Ona görə də prezidentimiz sağ olsun, torpaqları aldı. Allah qazilərimizə də can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində biz indi başı uca gəzirik. 2020-ci ildə Laçın dekabrın biri alınandı. Ondan bir müddət keçdi. Orada bizim kəndçimiz var. O atama bizim kəndin suyundan turş suyu göndərmişdi, bir dənə də alma. Həqiqətən də o vaxtacan hələ biz Laçından, Miri kəndindən 30 il ərzində hələ heç nə görməmişdik. Yəni ağla gəlməz bir iş idi ki, biz Laçın suyunu içərik, Laçın meyvəsindən dadarıq. Elə bil ki, Laçın o alma ilə su içində birbaşa Laçını götürüb gəldim, mən atama verdim. Anam orada o almanı çəkir nəfəsinə, Laçının o qoxusunu alır, öz bağımızın qoxusunu alır. Atam o suyu içəndə bir dərindən nəfəs aldı, həqiqətən elə bil sanki Laçını qaytardılar, verdilər yenə özümüzə, həmin o dövrə qaytdılar. Mən çox cəhd edirdim, çox istəyirdim gedəm öz torpaqlarımızı görəm. Axır qismət oldu, mən getdim. Həmin o evimizi mən içəri girəndə, inan Allaha, mənim ayaqlarım, dizlərim çöşdü yerə. Baxmayaraq ki, mən orada 9 yaşından çıxmışam. Amma orada mənim xatirələrim çox idi. Çünki o həyətdə, o pləkəndə, o evdə, yəni insanın doğulduğu yer insana elə həm vətəndir, həm anadır, hər bir şeydir. Yəni mən 31 il onun həsrətini çəkirdim ki, mən gedəm görəm o uşaqlıq körpəlik də ki, necə böyümüşəm. Yəni baxdım, dağılmış evimiz, körpəlikdən bir xatirə qalmayıb, boş divarlar qalıb. 5 gün orada qaldıq, nəyim orada ziyarət elədik o məhləni. Özüm məsələn titirdiyim evlərə getdik, o qapısında qurban kəsdik. Bizim həyətdə həmişə qurban kəsilib, həmişə qonaqlıq qaralı olub. Yəni bir anlıq baxırsan ora, biraz
dağılmış ev falan. Biz orada yeniden qurban kəsdik. Yeniden o süfrə açıldı orada. Həmin ki o köhnə illərdəki olmasa da, amma ona bənzər bir o qapı yenə qurban gördü, qonaq gördü, öz sakinlərin gördü. Yəni bu bizim üçün böyük bir xoşbəxtlikdir. Orada biz çörəkxana deyirdik. Anam orada həmişə çörək pişirərdi. Həmin o ev bizim çörəkxanaydı. Mən getdim oraya, baxdım, həqiqətən çox kədərləndim. Apardım anamı, elə özü də ziyarət elədi, özü də çörək pişirdiyi yeri. Nə bilim, xatirələr canlandı bir anlıq gözünün qarşısında. Mən oradan çıxanda 9 yaşım var idi, indi mənim öz övladlarımın birinin 11 yaşı var, birinin 13. Və əsasən də mənə ən çox qürur verici iki hiss oldu ki, bu yaşlı insanları aparmaq ora və gələcək bu nəsili, öz övladlarımı aparıb o ata-baba yurdunu görsətmək. Və mən onunla çox qürur duydum ki, həqiqətən də bu uşaqlar günü bu gündə elə Laçın deyərək durublar ki, gedək ora, orada yaşayaq. Yəni bu yaşda uşaqların ora can atmağı bizim üçün böyük bir şərəfdir. Bu tarixi təkrarlayan bizə şəhidlərimiz də Allah rəhmət eləsin onlara. Qazilərimizə can sağlığı versin. Yəni bu adi bir şəkil görsənə bilər kimlər üçünsə. Amma mənim üçün burada 34 il fərq. 34 ilin içində bu şəkildə çox ifadə eləmək olar. Burada xoşbəxtçilik, burada bu şəkilə gəlib çatınca, 2023-cü şəkilinə çatınca bu məsafədə kədər, uşaqlıq niskinliyi, valideynlərimin gözümün qabağında vətənsiz qocalmağı. Burada mən 3 cürə bunu təsəvvür eləyərdim. Burada xoşbəxtçilik, ortada kədər, burada yenə min şükür Allaha. Yenə bir xoşbəxtçilik. Mənim ən böyük arzularımdan da biridir. Allah Tala bizə qismət versin. Gedək öz yurdumuzda, öz evimizdə yaşayaq. Bundan sonraki nəsil, həmin o köklü ata-baba yurdumuzu yenidən davamçısı olsunlar. Yenidən həmin o evi bərpa eləsinlər. Və bundan sonraki ömrümüzü mən orada arzu edirəm ki, orada keçirdik. Mən Laçına gedəndə yeni doğulmuş bir insan kimi özümü hiss edirəm. Yenidən həyat başlamış kimi, mənim sanki 40 yaşım yox, elə yenidən 9 yaşımdan davam eləmək içimdən gəlir ki, 9 yaşımdan artıq mən həyatımı bundan başlayayım. Laçın bizim üçün yaşayışdır, yeni günəşdir, Laçın bizim üçün yeni doğuşdur, Laçın bizim üçün həqiqətən mənəvi və hər tərəfli bir Laçındır bizim üçün.